Cəmşid Naxçıvanski adına hərbi liseyin və Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbin məzunu. 2017-ci ildən isə xüsusi təyinatlı qüvvələrin sıralarında baş kəşfiyyatçı, qrup komandirinin müavini və qrup komandiri. Söhbət Adil İbrahimlidən gedir. O, ailənin ortancıl övladı olub. Daima vətənpərvərliyi, cəsurluğu və qorxmazlığı ilə seçilib. Elə bu cəsurluq və vətənə sonsuz sevgi onu cəbhə bölgəsinə, döyüşlərin ən qaynar nöqtələrinə aparır. Deyidim, amma mən də inşallah məktəbi qutarım, hərbiçi olmaq istəyirəm. Elə də oldu. Könüllü getdi, özü getdi, sənədləri verdi, keçdi, gəldi, sevindi. Düzdür, biz dedik ki, başqa yerə ver kağızda sənədləri razı olmadı. Dedi, yox, mama, siz mənə mane olmayın, mən hərbiçi olacağım. Adil döyüşlərdə xüsusi bacarıqları ilə fərqlənirdi. Yaralı döyüş yoldaşlarına köməklik göstərməyə can atırdı. Elə sonuncu dəfədə Şuşada silahdaşını xilas etmək istəyən zaman özü də gülləyə tuş gəlir və qarşı tərəf fürsətdən istifadə edib Adili yenə hədəf alır. Adil valideynlərinə hər zaman mənim arzum şəhid olmaqdır. Mən şəhid olsam ağlamayın. Fəxr edin ki, mənim kimi oğlunuz olub deyirdi. Mən eşitdiyimə görə Adilin adı gələndə erməni o polkovnikləri tir-tir əsirdilər. Yanına yörəsinə baxırmışlar ki, indi buradan çıxacaq, oradan çıxacaq. Oradan gələn yoldaşları deyir ki, Adil çox qəhrəmancılıqla döyüşüb. Yəni həmçinin həmən o döyüşdə 11 dənə erməni öldürüb, onlardan neçəsi Ermənistanın o xüsusi təyinatlarından olub. Adil İbrahimli Murovdağ, Suqovuşan, Füzuli, Hadrut, Xocavənd, Şuşa döyüşlərində iştirak edib. Həyat yoldaşı Nargül xanım ölümündən öncə ona nə olursa olsun hər zaman məğrur, dik duracağına söz vermişdi və sözünü də yerinə yetirdi. Son məqamda şəxsən özü Adili qürurla çiyinlərində daşıdı. Nə qədər çətin olsa da, o həm qardaşını, həm də ömürgün yoldaşını vətən müharibəsində şəhid verdi. Yoldaşım 44 günlük müharibənin 40 günü iştirak edirdi. Bizə səs yazısı qulaq astırdılar erməni polkovnikinin danışığını. Orada tərcümə elətdilər. Orada polkovnik deyir ki, mən deyir, 25 ildir bu orduda xidmət edirəm. Amma belə bir döyüşdə görmədim. Onu öldürmək istəmirmişlər əslində. Xüsusi təyinatlı olduğuna görə deyir, əsir götürmək istəyirmişlər. Amma o təslim olmayıb. Son qanına qədər yəni, döyüşüb. Axırda o həmin polkovnik deyir ki, biz gördük ki, onunla bacara bilmirik, biz əmir verdik ki, onu da öldürün. Dirisi bizə lazım deyil, qoy ölsün. Adil noyabrın 7-sində ali məqama ucalıb. Qanı, canı bahasına şanlı tarixin unudulmaz hissəsinə çevrilib. 28 yaşında 28 illik həsrətə son qoymağı bacarıb. Şəhidimiz ölümündən sonra vətən müharibəsi qəhrəmanı, vətən uğrunda Şuşanın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub.